xəstə yaxınlığında bayaqdan bir həkim qayıtdı ki, sən sıra göndə sağlayacaq onlar, qovdulamısan, qapını bağlayırlar, heç bir məlumat vermirlər. Bir sayılı şəhər klinik xəstəxanasında olan əməkdaşımız zəhərlənmiş tələbə qızlar barəsində həkimlərdən məlumat almağa çalışsa da buna nail ola bilməyib. Həkimlər məlumat verməkdən imtina ediblər. İcazə verə bilər. Məlumat verərdiniz də bizə. Niyə bağlayırsınız üzünüzə qapını? Necədir vəziyyətləri? Bir neçə cümlədir. Bağlı, biz sizdən məlumat soruşmasıyıq. Mən axıranam, mən məlumat verməyəm. Axıran forması belə olur. Hə, elə olur. Açıq sözüm var, gəl buradan. Kimdir görək, hə? Siz artıq an eləyib. Bakı Dövlət Universitetinin tələbəsinin sözlərinə görə hadisə gecə saatlarında olub. Yataqxanaya gələn tibbi yardım ilkin yardım göstərdikdən sonra gedib. Mən universitetdə olanda ümumiyyətlə mətbuatdan öyrəndim və sosial şəbəkələrdən oxudum ki, bəs 3 nəfər tələbə yataqxanada xəstələnib və gəldim həmin dəqiqə bu Səmaşqanın bir sayılı klinik tibbi mərkəzinin toksikologiya mərkəzinə. Burada təxminən 3 saatdır buradayıq. Universitetin rektoru da buradadır, amma içəri girib, ondan başqa demək olar ki, heç kim içəridə sabit qala bilmir. Hətta xəstə yaxınlarında bayaqdan bir həkim qayıtdı ki, sən içəri göndə sağlayacaq onlar, qovdular hamısın, qapını bağlayırlar, heç bir məlumat vermirlər. İki nəfərlə bağlı, üç nəfərdən biri ölüb, ikisi ilə bağlı məlumat verilir ki, nisbətən halları yaxşılaşır, amma yəni, üç saatda deyilən söz anca budur, yəni nisbətən halları yaxşılaşıb, anca bu deyilir, başqa heç bir məlumat verilmir və qohumların bəziləri də hələ də içəri buraxılmır, qapılar hələ də bağlıdır. Bundan başqa məlumat budur ki, 7 saat 2-də zəhərlənmə ilə bağlı ambulansa çağırılıb, yataqxanaya, 2 saat yataqxanaya, ambulans gəlib, bəzilərinin dediyinə görə də nə qədər dəqiqdə əmin deyiləm, amma deyilənə görə dimidrol vurub gediblər ambulans. Amma bir tərəfdən də rəsmi məlumatda deyilir ki, qızlar özləri istəməyiblər xəstəxanaya getməyi. Fakt budur ki, xəstəxanaya aparılmayıblar gecə və səhər otağa zəng olunub qızlara ki, dərsə gəlsinlər, saat 9-da zəng olunub gəlməyiblər, 10-da zəng olunub gəlməyiblər, saat 12-də axırda zorla qapını açıblar ki, biri ölmüş vəziyyətdədir, birindən nəfəs gəlmir, ikisi də koma vəziyyətindədir. Son situasiya budur, hələ də heç bir məlumat ala bilmirik. Təxminən 3 saatdir mən buradayım şəxsən, amma heç bir məlumat ala bilmirik. Tələbələr də belə mətbuatda çox danışmaq istəmirlər, yəqin ki, ola bilsin ki, tapşırıb tələb ki, danışmasın. Bakı Dövlət Universitetinin tələbəsi iddia edir ki, Səhiyyə Nazirliyi xəstəxanaya mətbuata açıqlama verməməsi barədə göstəriş verib. O eşitdim ki, Səhiyyə Nazirliyindən məlumat gəlib Səmaşqaya ki, jurnalistlərə heç bir açıqlama verməsinlər.